Hər vaxtınız xeyirliyiz. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin təşəbbüsü və Bakı Beynəlxalq Avtovağzal Kompleksinin təşkilatçılığı ilə bugün maraqlı bir aksiya keçiririk. Bildiyiniz kimi bugün 9 noyabr bayraq günüdür. Azərbaycanda bu gözəl bayram qeyd olunur və biz də bugün beynəlxalq avtovağzallardan istifadə edən sərnişinlərə bu gözəl bayraqlarımızı təqdim edəcəyik və bizim ilk yaxınlaşdığımız dostlarımız, sərnişinlərimiz bu balaca uşaqlar olacaq. Necəsiniz uşaqlar? Yaxşı. Siz avtovağzalın sərnişini olduğunuz Bəs, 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 bayraq edirik. Onu ne eləmək lazımdır? Ən gözəl yerdə saxlamaq lazımdır. Yaxşı mı? Yaxşı, bəs, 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 çox minnətdarımı bildirəm. Siz həmişə avtovağzaldan istifadə edirsiniz? Bəli, bəli. Sizi qane eləyir burada xidmətdə? Olma, nətər lazımdır. Ətrafdakı o vəziyyəti görürsünüz, xaotik bir vəziyyətdir. İnsanların üstünə cumurlar, sumkanı dartırlar ki, gəlir tənif. Onda ona biz neyini yapar, Allah biz nə deyə bilərik ki, ona indi insandır. İstifadə eləmişsiniz heç onlardan? Yox, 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 yox. Rahatçılığımız üçün mənzilə, mənzil başına rahat çatmaqdan əsərə avtobusdan istifadə edirik. Qanı eləyir sizi? Bəli. İndi arada istifadə edəndə ağzınızdan nə keçir? Məsələn, nə fikirləşirsiniz ki, bu da olsaydı daha yaxşı olardı, nəsə yeni bir şey? Ağzından çox şeylər keçir, həyata keçirlər də gərək olar. Siz də yəqin keçəndə görürsünüz o ətrafda insanlar. Yox, həmişə bura gəlirik. Yəni, bilet alırsınız? Bilet alırıq. İndi gələcəkdə artıq onlayn qaydada bilet satışına başlanılır. Heç bura gəlib bilet almağa da ehtiyac yoxdur. Siz telefonla istəyirsiniz. Sizin üçün rahat olar? Olar, olar. Uğur arzuluyoruz, sağ salamat. Hamıca sağ salamat yol arzuluyoruz, uğurlu olsun. Təbrik edirik səni. Avtovağzalda həmişə istifadə edirsiniz? Bəli, çox sağ olun. Deməli, hər bir Azərbaycanın bayramı təbrik edirəm. Qürur verici bir bayramdır ki, 18-ci zəfər günü qeyd edilir, bugün də bayraq günümüzü qeyd edilir. Yəni, məncə, heç bir dünya ölkələrinin birində belə bir davada bayram ola bilmədi. Hamısı da belə bir bayram. Və Azərbaycanlı olduğu üçün də fərq edirəm. Fərq edirəm ki, mən 50 milyonlu Azərbaycanın bir üzvüyəm. Mən bu bayram günü münasibəti ayrı baş komandan təbrik edirəm. Kardeş, torpaqlarımız azad elədi. Bizi bu, demək olar ki, hər şey üstümüzdən götürdü. Sağ olsun, min yaşasın. Bayraq. Avtovağzalın fəaliyyətindən alaqası. Nədir? Usar marşrutları testiniz işləm. Usar marşrutları testiniz işləm. Sizin üçün təşrif buyurun. Usar marşrutlarını alaqası. Mən keçən dəfə gəlir. Sağ olun. Düzdür. Sizlə rahatdır. Avtovağzaların sayı çox olsa, ən yaxşısı ilə avtovağzalın. Bugün Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin təşəbbüsü və Bakı Beynəlxalq Avtovağzal Kompleksinin təşkilatçılığı ilə Dövlət Bayraq gününə həsr olunmuş tədbir keçirildi. Tədbir deyəndə avtovağzaldan səfər edən sərnişinlərə bayraqlar təqdim olundu və bayraq təqdim olunan zaman sərnişinlərimizin fikirləri, təklifləri, rəyləri soruşuldu. Bu tədbiri keçirtməkdən əsas məqsədimiz ondan ibarətdir ki, ümumiyyətlə avtovağzalda sərnişinlər nəyi necə görmək istəyir, onların narahat edən hansı məsələlər var və gələcəkdə nə hansı formada olsa sərnişinlərimiz üçün daha yaxşı olar. Bizim də əsas məqsədimiz avtovağzal olaraq sərnişinləri rahat və təhlükəsiz şəkildə mənzil başına çatdırılmasını təmin etməkdir. Bayram günlərində də Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin tapşırığına əsasən Bakı Beynəlxalq Avtovağzal Kompleksi gücləndirilmiş iş rejimində fəaliyyət göstərir. Çalışmışıq ki, bayram günləri sərnişinlərin tələbatını qarşılayır.